Əgər kişi məclisi də olsa, mənim ifalarımı sevib dəvət edirlərsə, niyə də getməyim? Pul hardadır, ora gedirəm. Bu ayıb deyil. Bunu müğənni Mənsurə Musayeva tarixin bir günü verilişində qonaq olarkən deyib. Sənətçi bir həmkarının toyda oxumaqdan imtina etdiyi üçün qovulduğunu iddia edib. Bir gün Qubada toyda qonaq idim. Kişi toyu ayrı, qadın toyu ayrı idi, amma eyni məkanda idi. Məndən xahiş etdilər ki, keçib kişi məclisində də oxuyarsınız. Dedim, əlbəttə, bu mənim işimdir. Getdim, ifalarımı elədim. Yaxşı da pul verdilər. Orada olan 200 kişinin hər biri demək olar ki, mənə pul verdi. Adını çəkmək istəmədiyim, çox məşhur bir həmkarım da mənimlə toydaydı. Ona dedilər ki, sən də oxu. O dedi, mən kişi məclisində oxumuram və ev yiyəsi onu məclisdən qovdu. Dedi, oxumursan niyə gəlmisən? Çıx get. O da getdi. Daha sonra sosial şəbəkədə video yayımladı ki, mənim pulumu verməyiblər. Demək istədiyim budur ki, bu bizim işimizdir. Əgər insan özündən arxayındırsa, niyə də oxumasın? Lap 5 nəfər olsun. Mənim ifalarımı sevib dəvət edirlərsə, niyə də getməyim? Pul hardadır, orada gedirəm. Bu ayıb deyil.